Ayın 15'i Noyabr. Saat 15.35. 4'e 25 değil mi? Favoritudu. Ora. O de orada. Bizim xoşbəxtliyə bax ki, bugün Kəlbəcər səmtdə ayın 15'i 15.35. Ucu 15.40. 4'e 20 dəqiqə qalır. İnşallah. Bu yolla Kəlbəcərə gedərik. Sami. Bəli. Səndən bir şey xahiş edeyim. Bir arzun var idi. Bəli. Kəlbəcərə sarı bir neçə addım atıb namaz qılacaqsan. İnşallah. Buyur namazını qıl. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Ermenidir. Eşhedü en la ilahe illallah. Hayyalat salat, hayyalat salat. Çık bakalım. Allahu Ekber, Allahu Ekber. La ilahe illallah. La ilahe illallah. Karabağ'da şehit olmuş kardeşlerimiz.